8 ildir şagirdləri ali məktəbə hazırlaşdırdıq. Abituriyentlərimiz yüksək nəticələr qazandılar. Kaspi Təhsil Mərkəzində müəllimlər bizə öz övladları kimi yanaşırdılar. Siz də Kaspini seçin və uğur qazanın. Şagirdlərimizin bütün problemlərini vaxtında həll etdik. Yüzlərlə şagird universitet tələbəsi oldu. Kaspi Təhsil Mərkəzində şagirdlərə fərdi yanaşma var. Hər bir şagirdin probleminə ayrıca diqqət yetirilir. Siz də Kaspini seçin və uğur qazanın. Tədris ili ərzində valideynlərlə qarşılıqlı əməkdaşlıq etdik. Əziz valideynlər, Kaspi abituriyent kurslarına qeydiyyat davam edir. Qeydiyyat Kaspinin Elmlər, Əhmədli, Nərimanov, Sumqayıt, Xətai və Masazır filiallarında aparılır.